Hindistan istehsal etdiyi Akash dənist raket komplekslərini qışda Ermənistana çatdırmaq planlaşdırır. Bu barədə ANI agentliyi məlumat yayıb. Bildirilib ki, Ermənistana çatdırılma yaxın bir nəsə aidə başlayacaq. Nəşr qeyd edib ki, Ermənistan Hindistandan 600 milyon dollar dəyərində silah alıb. Akash hava hücumundan müdafiə sisteminə Braziliya, Misir, Filippin və digər dövlətlər də maraq göstərir. Silah 27-ci dekabrda sınaqdan keçirilib.